Zərifəli göz basıdır. Burada baxmırlar ama. Baştan getdi baxırlar. Deyirlər get 6 aydan sonra gələrsən. Sağ pensiya verəcək. Göz sağ apres olmaz. Göz qırışında zədələnmə var. Kanalımıza müraciət edən Bərdə rayonundan Qurbanov İsrail Əlqismətoğlu. O bildirir ki, onun gözünün 100%-nin 2%-i görür. Vətəndaş Zərifə Əliyev adına göz xəstəxanasına müraciət edib. Lakin onun müraciətinə baxan olmayıb. Dəfələrcə aidiyyəti qurumlara üst tutsa da onunla maraqlanan yoxdur. Şikayetçi kanalımız vasitəsilə ölkə rəhbərliyinə səslənir. Daha ətraflı sujetimizdə. Mən Qurbanov İsrail Əlqismətoğlu, Bərdə rayonu 866 sarı qəsəbədə qalan. Ağdərə rayonu qaçqınıyam. Buradan müraciət eləmək istəyirəm. Cənab Prezidentə, Mehriban xanıma, Ramin Bayramlıya, Oxtay Şirəliyevə. Bununla neçən zəvədə müraciət edirəm, hələ ki bir cavab gəlməyib. Ki mənim gözlərim get-gedə zəifləyir, hələ də müraciət edirəm, cavab yoxdur. Yazılı surətdə məktub yazıb yollamışam cənab Prezident Mehriban xanıma. Bu da şəhidlik vəsiqəmi. Bununla ne səbəbdir müraciət edirlər, məktub yazıb yollamışam, heç bir xəbər yoxdur. Cavab gəlmir. Video müraciət eləmişəm, yazılı surətdə məktub yazıb yollamışam. 3 ayda məktub yazıb yollamışam, məktubunda cavab gəlmir. Bununla 3 dəfədir məktub yazıb cavab gəlmir. Zərifə adına göz bağlısında getmişəm. Səbinə həkim var, baş həkim, Səbinə həkim. Gedirəm orada, baxmır adama. Gedirəm orada aparatlarda keçməyə. Baxmırlar. Əlimdə prezidenti müraciət etmişəm bir dəfə, prezidentin məktubuna getmişəm, baxmırlar. Başdan getdi baxırlar. Ki çıxım gedim. Baxmırlar. Xahiş edirəm buradan cənab prezidentə Mehriban xanıma ki cənab prezidentin məktubuna gedirəm. Zərifə Əliyevə göz basıdır. Burada baxmırlar ama. Başdan getdi baxırlar. Deyirlər get 6 aydan sonra gələrsən. Sağ pensiya verəcək. Göz sağa apres olmaz. Göz qırışında zədələnmə var. Ged 6 aydan sonra gələrsən sağa pensiya ver. Gedirəm 6 aydan sonra gələm, o pensiyanı da vermirlər. Deyir apres olmaz, buradan pensiya da çıxarma olmaz. 2% gözüm mənim 2% görür. 98% gözüm görmür. Kimə varaca deyim buradan? Kimə dərdimiz deyək? Baxmır, heç kim baxmır bizim. Gedirik orada, məktub əsasında gedirik, baxmırlar. Başdan getdi baxırlar. Bundan neçə verir? Yazılı sürətdə müraciət edəmişəm. Özüm getmişəm şəxsən. Ki əlimdə məktub getmişəm ki baxın. Baxmırlar. Başda getdi bağla çıxıb getdi. Qayıdıb gəlirəm. Buradan müraciət edirəm Türkiyənin prezidentinə, cənab Erdoğana ki mənə köməkdarlıq eləsin. Burada baxmır. Azərbaycanda baxan yoxdur. Şəhid ailəsinə baxmırlar. Buradan Erdoğandan xahiş edirəm ki bizə köməkdarlıq eləsin. Mənə köməkdarlıq eləsin. Gözlərim get-gedə zəifləyir. Türkiyə səfirliyindən kömək istəyirəm ki, amma kömək eləsin. Get-gedə gözüm zəifləyir. Burada kimə müraciət edirəm, cavab gəlməyib. Heç kimdən bir cavab gəlmir. Köməkdarı gəlmir. Sonra deyir də şəhid ailəyinə baxırıq. Nə tər baxırlar bu göz qabağındadır. Ki 2 ildir mən düşmüşəm buralara, heç kim baxmır. Sizdən alt dərəcədən xahiş edirəm. Türkiyə səfirliyindən Erdoğandan ki, mənə köməkdarlıq eləsin. Get-gedə gözümdə zəifləyir, heç kimə baxmır. Məktub əsasında gedirəm bura, orada da baxan yoxdur. Buradan yenə də deyirəm, cənab Erdoğandan müraciət kömək istəyirəm. Türkiyə səfirliyindən kömək istəyirəm ki, mənə köməkdarlıq eləsinlər. Şəhid evladına köməkdarlıq eləsinlər. Bundan neçə dəfədir məktub yazıram, cavab gəlmir. Müraciət edirəm yazılı surətdə, cavab gəlmir. Video müraciət edirəm, cavab gəlmir. Heç kim baxmır. Heç kim vecinə almır adamı. Elə bu belə adam olmuyor. Niyə baxmırlar? Ağır şey olan kim gedib baxırlar. Amma buna baxmırlar. Şəhid edirsə cavab vermirlər. Məktub yazsa məktubun cavabı gəlmir. Gedirsən ona oradan baxmırlar ona. Başdan rədd edirlər, tıç git. Kimə deyə buradan dərdimizi? Da müraciət eləmədiyim adam qalmayıb. Heç kim də baxmır. Burada Türkiyə prezidenti cənab Erdoğandan kömək istəyirəm. Səfirlikdən kömək istəyirəm. Türkiyə səfirlikdən kömək istəyirəm ki, mənə kömək eləsin. Xahiş edirəm artıq dərəcədir ki, Qurbanov İsrail Əlqismətoğluna kömək eləsinlər. Gözüm get-gedə zəifləyir. Mənim də imkanım yoxdur. Həm deyirlər ki, gözünə də apres olmaz. Səbinə həkim, baş həkim, Zərifə Əliyevə göz basıcı, baş həkim, Səbinə həkim kağızda da var, sənəddə də əlimdədir. Yəni bax buradadır. Deyir sənin gözünə apres olmaz. Sənin gözünə apres olmaz, gələrsən pensiya. Gedirəm pensiya yoxdur. Vermirlər, yeri olmaz.
Sizden art derecede xahiş edelim. Beğenin videonu, paylaşın, koy hamı görsün.